Gələcək aylarda unun qiymətində müəyyən bahalaşmalar gözlənilir. Qaystas xəbər verir ki, iqtisadçı ekspert Asif İbrahimov Xəzər Xəbərə bildirib ki, dünyanın 25% taxıl ehtiyatını təmin edən iki ölkə arasında baş verən müharibə bu məhsulun qiymətinə ciddi təsir edir. Azərbaycan daxili tələbatını tam təmin edə bilmədiyindən taxıla olan tələbatımızı xaricdən tədarük edirik. Ekspert əlavə edib ki, Ukrayna məhsulunu dənizə çıxara bilmədiyindən quru yolu ilə daşımağa məcbur olur. Bu da əlavə xərclər yaradır ki, həmin xərclərdə məhsulun maya dəyərinə təsir edir. Qeyd edək ki, Azərbaycanda taxıl və un məhsullarının qiymətində kəskin bahalaşmanın qarşısını alınması üçün uyğun tədbirlər həyata keçirir. İdxaldan asılı olduğumuz üçün dünya bazarında qiymətlər bizim bazara da təsir edir.